Onun sözlərinə görə ötən ay Zəncan əyalətində ölümlə nəticələnən 15 yol nəqliyyat hadisəsi baş verib ki, bu rəqəm ötən ilin müvafiq dövrü ilə müqayisədə 36% çoxdur. Ölənlərin sayı isə 45% artaraq 16 nəfərə çatıb. Əli Əsxər Şirməhəmmədi ötən ilin müvafiq dövrü ilə müqayisədə xəsarət alma ilə nəticələnən yol qəzalarının sayında 6% artım olduğunu bildirib. O hesabat dövründə xəsarət alma ilə nəticələnən 128 yol qəzası faktının qeydə alındığını deyib. Ümumilikdə isə ötən ay Zəncan əyaləti yollarında 208 yol nəqliyyat hadisəsi baş verib. Əli Əsxər Şirməhəmmədi baş verən yol qəzalarında minik otomobillərinin 57, ağır tonnajlı yük otomobillərinin 20 və motorların 6% rol oynadığını diqqətə çatdırıb.